Gözünü bizə tikən problemli və problemsizlər vaxtınız xeyir. Ana ilə körpə uşağının küçələri özünə ev seçməsi də mümkündür, əgər sözümüzün canı var. Hələliksə günün xəbərlərinə yaxın olmaq üçün gəlin əvvəlcə anonslara nəzər salaq. İki otaqlı fərdi mənzil alışıb yandı, yanğın xəsarətsiz ötüşdü. Paytaxtdakı yanacaq doldurma məntəqələrinin bəziləri təhlükəsizlik tələblərinə cavab vermir, vəziyyətdən çıxış yolunu mütəxəssislər təklif edir. Ayaqyalın körpə ilə gənc ana niyə çöllərdə qaldı, ona bu acı taleyi yaşadanların ürəyi yumşalacaqmı? Xətai rayon ərazisində təmirdən sonra baxçalar niyə istifadəyə verilmir? İç xəbərə baxırsınız Kəmal Əli İskəndər qızının təqdimatında. Ötən gün paytaxtın Xətai rayonunda yanacaq doldurma məntəqəsində və Nəsimi rayonunda yarım tikilinin alt hissəsində baş verən partlayışlardan sonra deyərdim ki, bugün Bakıda vəziyyət bir xeyli yaxşıdır. Amma hadisələrsiz də gecəmiz ötüşməyib. Şər vaxtı növbədə olan əməkdaşlarımız Binə qəsəbəsində fərdi yaşayış evinin yanmasını lentə alıblar. Yenə elektrik naqillərində qısa qapanma mənzilin alışıb yanmasına gətirib çıxardıb. Hadisə xəsarətsiz ötüşüb. Təfərrüatlar ilk reportajda. Ötən gecə paytaxtın Xəzər rayonu Binə qəsəbəsində yaşayış evində yanğın baş verib. Hadisə qəsəbənin Ramiz Məcidov küçəsi ev 1, mənzil 1 ünvanında qeyd alınıb. Qəza zamanı iki otaqlı, təqribən 35-40 kvadrat metr ərazi alovlar içində qalıb. Hadisə barədə məlumat daxil olan kimi Ərazi Fövqəladə Hallar Nazirliyinin yanğın söndürmə briqadaları cəlb etdi. Yanğının qonşuluğu olan digər yaşayış evlərinə keçməsinə isə imkan verilməyib. Hadisə zamanı yanğın söndürənlər və ev sakinləri arasında xəsarət alan olmayıb. Mən demirəm, atam, çıxdım bayrağa, görüm, dumandı da, düşdü, bürüb alamayıb. Birdən belə çox ağışdı, yaxşıdır, cavallar darmaşdı divardan, açdılar qapını. Açdılar qapını, hadisə abanı. Yaxşıdır, bacarını tez gəldi. Başqa evlərə keçdi, yox? Yox, yox, yox. İlkin ehtimala görə isə yanğın elektrik naqillərində baş verən nasazlıq səbəbindən meydana gəlir. Yenə elektrik naqillərində qısa qapanma, mütəxəssislərin sözlərinə görə bu vəziyyət ya həddindən artıq yüklənmədən baş verə bilir, bu da özümüzün əməli ilə müşahidə olunur çox vaxt, ya hansısa qustar üsulla çəkilmiş elektrik xətti və ya sonradan edilən müdaxilə, ya da vaxtında aparılmayan yoxlama bu şəkildə bizi haqlayır. Odur ki, ehtiyatı əldən vermək olmaz. Yollarda da həmçinin. Abşeron rayonunda sükan arxasında əyləşən 20 yaşlı gənc buna fikir vermədiyi üçün ağır yol qəzası törədib. Beton səkiyə çırpılan Jiqulinin içərisində yaralı vəziyyətdə sıxışıb qalan sürücünün xilası yalnız Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarının müdaxiləsindən sonra mümkün olub. Şər vaxtı digər qəza Səbail rayonu Salyan şosesində baş verib, toqquşan iki maşından birinin sürücüsü hadisədən sonra aradan çıxıb. Gecə növbətçimiz Anar Qafarovun hazırladığı reportaja baxaq. Abşeron rayonu Masazır qəsəbəsində ağır yol nəqliyyat hadisəsi baş verib. Qəza zamanı 20 yaşlı Vüsal Quliyev idarə etdiyi VAZ-21 firitli markalı avtomaşını yol kənarındakı beton səkiyə çırpıb. Qəzanın təsirindən avtomaşın deformasiya uğrayıb. Ağır xəsarət alan sürücünü isə nəqliyyat vasitəsindən çıxarmaq mümkün olmayıb. Buna görə də Əraziyyə Fövqəladə Hallar Nazirliyinin xilas etmə qüvvələri cəlb edilib. Xilas edicilər təhlükəsizlik qaydalarına riayət etməklə, xüsusi alət və avadanlıqlar vasitəsilə yaralanan avtomobildən çıxarıb və hadisə yerinə çağırılmış təcil tibbi yardım stansiyasının həkimlərinə təhvil veriblər. Masazır gölünün ətrafında, Duz zavodun yanında hadisə 007 markalı maşın qəza şərait törədilmişdir və bir nəfər zərər çəkmiş var idi. Biz onu xilas etmə alət və avadanlıqlardan istifadə edərək zərər çəkmişdi. Hadisə yerinə xilas etdik və aidiyyət orqanlara təhvil verdik. Yaralı sürücü Vüsal Quliyev isə bir saylıq hərkinlik xəstəxanasına çatdırılıb. Yaralının vəziyyətinin ağır olduğu bildirilib. Qəzanın səbəblərinin müəyyən edilməsi üçün isə Abşeron rayon polis şöbəsində araşdırma başlanılıb.
Gecənin digər bir qəzası isə Səbai rayonu Salyan şosesində qeydə alınıb. Bu qəza zamanı isə eyni istiqamət hərəkət edən Toyota və Topaj markalı nəqliyyat vasitələri toqquşub. Hadisə zamanı Toyota-nın sürücüsü Natiq Niftəliyev xəsarət aldığından o xəstəxanaya yerləşdirilib. Hadisə yerində olan polislər digər maşının sahibinin isə qəzadan sonra ərazidən yayındığını bildirdilər. Hadisə yerində araşdırma aparıldıqdan sonra isə nəqliyyat vasitələri cərimə dayanacağına aparıldı. Qəzanın səbəbləri və günahkar sürücünü müəyyən etmək üçün isə polislər tərəfindən araşdırmalar davam etdirilir. Araşdırmaların sonunda həqiqəti bilmək mümkün olacaq. Dünən baş verən partlayışlardan sonra da araşdırmalara başlanılıb. Biz isə iç xəbər olaraq özümüz araşdırma aparmağa çalışmışıq. Paytaxtdakı yanacaq doldurma məntəqələri təhlükəsizlik tələblərinə cavab verir ya yox. Maraqlı faktlar üzə çıxıb, sən demə heç bəzi ərazilərdə tikilən yanacaq doldurma məntəqələri tamamilə bu tələblərə cavab vermir. Bəs belə olan təqdirdə nə etməli? Bütün bu incə məqamlara əməkdaşımız Vəfa Təyyar qızı aydınlıq gətirməyə çalışıb. Yanacaq doldurma məntəqələri yolumuza davam etməyimizi təmin edir. Avtomobillərimizi yanacaqla dolduraraq. Bu sirr deyil. Amma bu bəzən heç də düşündüyümüz kimi olmur. Ani diqqətsizlik özümüzü də, elə başqalarını da yolundan edir. Paytaxtın Xətai rayonu ərazisindəki yanacaq doldurma məntəqəsində baş verən hadisədə olduğu kimi. Məntəqədə qaynaq işləri aparan ustaların kiçik bir ehtiyatsızlığı onların həyatı bahasına başa gəldi. Ərazidə baş verən güclü partlayış iki ustanın meydini tanınmaz hala saldı. Amma bu ilk hadisə deyil. Daha əvvəllər də bu cür bədbəxt hadisələr baş verib. Düzdür, hadisə istifadədə olmayan yanacaq doldurma məntəqəsində qeydə alınıb. Amma bunun əksini düşünsək, onlarla, bəlkə yüzlərlə insanın həyatı təhlükə altında qalardı. Bugün paytaxtda yaşayış binalarının bir neçə addımlığında yanacaq doldurma məntəqələrinin tikilməsi heç kimin bu cür bədbəxt hadisələrdən sığortalanmadığının göstəricisidir. Memarların fikrincə, yanacaq doldurma məntəqələri nəinki yaşayış evlərinin, hətta inzibati binaların belə yaxınlığında inşa edilə bilməz. Bu məntəqələrin tikintisi üçün qanunla normativ aktlar müəyyən edilib. Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin Memarlıq Şöbəsinin müdiri Yusif İbrahimli hesab edir ki, bu aktları dolayısıyla pozanlar heç şübhəsiz məsuliyyətə cəlb edilməlidirlər. Yaşayış sahəsində məktəb, internet məktəbi onlardan minimum 50 metrə məsafədə olmalıdır. Özü də bu zaman o yanacaq doldurma stansiyasının yuxarıda yerüstü tikilisindən deyil, yer altı çənlər olur. O saxlanan yerlər, saxlanacaq, maye doldurma yanacaqdan gedir söhbət. Ondan 50 metr. Bu yanacaq doldurma stansiyası. 50 metr siz ölçsəz var, yoxdur, kim o vaxt ona icazə verir, niyə verib? Hansı səbəbdən? Bunlar araşdırmalıdır. Elə paytaxtda bir neçə yanacaq doldurma məntəqələrində apardığımız müşahidələr onu göstərdi ki, tikinti normativindən kənara çıxanlar var. Mütəxəssislər hesab edirlər ki, təhlükəli ərazidə tikilən yanacaq doldurma məntəqələri köçürülməlidir. Həmin iş üçün büdcədən əlavə vəsait ayrılmalı olacaq. Amma bu, sonradan baş verə biləcək bədbəxt hadisənin qarşısını almaq üçün atılmış addım ola bilər. Ekspert Azər Allahveranov təhlükəsizlik məqsədi ilə yanacaq doldurma məntəqələrinin müvafiq yerlərində yol nəqliyyat nişanlarının qoyulmasını vacib hesab edir. Eləcə də məntəqələrdə siqaret çəkilməsinin, mobil telefondan istifadənin nəzarətdə saxlanılmasını zəruri hesab edir. Yanacaq doldurma məntəqələrinə iri tutumlu avtobusların daxil olduğunda biz şahid oluruq və avtobusların içində çox zaman da insanların olduğu, yəni müşahidə olunur. İstənilən halda yanacaq doldurma məntəqələrində aparılan hər hansı təmir, tikinti və digər qaynaq işləri, xüsusilə də o odla bağlı olan təhlükəli işlər növü ilə bağlı məsələlərdə həmin yanacaq doldurma məntəqələrinin nəzarət mexanizmləri güclü işləməlidir. Müdiriyyət bu məsələyə xüsusi nəzarət etməlidir və həmin işləri yerinə getirən insanlar öz məsuliyyətini dərk etməlidir. Fövqəladə Hallar Nazirliyindən isə bildirirlər ki, hər bir yanacaq doldurma məntəqəsində daimi su ehtiyatı və zəruri yanğın söndürmə avadanlıqları olmalıdır. Məntəqələrin üzərindən yüksək gərginlikli elektrik xətləri keçməməlidir. Sürücülər isə bu məntəqələrdən keçmək məcburiyyətindədir. Bəs təhlükəsizlik? Bu artıq hər birimizin üzərinə düşən bir məsələdir. Bir sözlə, ehtiyat bizə daim müşayiət etməlidir, nə qədər ki, tam qayda qanunlara riayət etmirik və ya edə bilmirik. Binəqədi qəsəbəsində fəaliyyət göstərən atçılıq mərkəzinin 4 illik mehdəri qayda qanun tərəfdarı deyilmiş. O, fəaliyyət göstərdiyi mərkəzin əməkdaşlarına qarşı naxələf çıxıb. Mərkəzin böyük seyfini oğurlamaq işqinə düşüb. Tükərli seyfi sürüyə-sürüyə aparan mehdərin arzusu qəfildən gözətçinin gəlməsi ilə ürəyində qalıb. Arxaya dönmədən qaçan Elvin Məmmədov Xəzər polisi qandalıya bilib Ruslan Eldaroğlunun reportajına baxaq. Nəsə birdən içkili
beynimə doldu, dedim, qırım pul götürüm. 26 yaşlı Elvin Məmmədov artıq tamahının güdazına gedib desək, yəqin ki, yanılmarıq. O, uzun illər çalışdığı müəssisədən oğurluğa cəhdə şübhəli bilinir. Binə qəsəbəsində yerləşən atçılıq mərkəzində 4 il mehdər işləyən Elvin, günlərin birində inzibati binada yerləşən seyfi oğurlamaq işkinə düşür. Çox var gəldən sonra Elvin mərkəzin xidməti otağının pəncərəsini qıraraq seyfin olduğu otağa keçib. Lakin o bu istəyini sona kimi həyata keçirə bilməyib. Seyfi yavaş-yavaş yerinə təkərləri sürüyə-sürüyə bir 100 metr apardım. Sındırmaq istəyirdim, gördüm axıran ay işıqla gedir. Qoydum seyfi orada, qaçdım, çıxdım, getdim. Bundan sonra Elvin asta qaçan namərddir məsələnə sadiq qalaraq ərazidən uzaqlaşıb. Lakin Xəzər polisi onun izinə düşüb və sonda onu saxlamaq mümkün olub. Xəzər rayon polis idarəsinin birinci polis bölməsinin və idarənin əməliyyat işçilərinin apardığı intensiv əməliyyat tədbirlərinin nəticəsində həmin şəxs yaxalandı, istintaqa təhvil verilmiş və barəsində həbs qəti imkan tədbiri seçilmişdir. Elvinin bu əməli ilə bağlı Xəzər rayon polis idarəsinin istintaq şöbəsində cinayət işi başlanılıb. İstintaqın sonunda onun bu oğurluq istəyinə hüquqi qiymət veriləcək. Belə də olmalıdır, başqa cür mümkün deyil. Elə bir anı ilə körpə balasının çöllərdə qalması da mümkün deyil. Axı bu hansı çərçivələrə sığır? Bəs gənc ananı körpəsi ilə, özü də ayağında ayaqqabı olmayan körpəsi ilə küçələrdə gecələməyə nə vadar edir? Sən demə, ər evindən üz döndərən qadına atası evini də çox görüblər. Məsələ, hansı sonluqla nəticələndi? Bölgə müxbirimiz Esmira İsmailova körpə ilə anaya kömək əli uzadanları tapa bildi mi? Sücreti izləyək. Ayaqyalın körpə ilə anasını axşam saat 18 radələrində Astara şəhər avtovağzalı ərazisində tapdıq. Ana balanın ətrafına yığışanlar onların bu durumundan təsirlənsələr də kömək etməkdə aciz olduqlarını bildirdilər. Çətinliklə də olsa qadınla dil tapıb bəzi mətləblərə aydınlıq gətirə bildik. Öyrəndi ki, küçəyə atıldığını iddia edən Astara rayının Şağlacüzə kənd sakini 35 yaşlı Gülüş Ağasan qızı Ağayevadır. Astara pedaqoji texnikumunu bitirən Gülüş 7 il pedaqoji fəaliyyətlə də məşğul olub. 2012-ci ildə rayının Kələdəhənə kənd sakini 43 yaşlı Bahadır İracovla ailə həyatı qurana kimi normal həyat yaşayıb. Bu izdivacdan Ayan adlı qızları da doğulub. Piyonuzqanla gələdi də işdi, gəldi mən döydü, işgəncə verdi. Tapik vurdu qop beşiyə, çırpırdı beşiyi, incidirdi mən, evdə heç də olmurdu. Qovdu məni evdən. Əri tərəfindən qovulan qadın ata evinə pənah gətirib və orada bir il dörd ay qalıb. Deməsinə görə, bir neçə gün əvvəl evdə yaranan söz-söhbət üstündə ata-anası və qardaşı onu uşaqla küçəyə ataraq ərinin evinə getməsini tələb edib. Əri isə ondan sonra başqası ilə ailə həyatı qurduğundan qadın az yaşlı körpəsi ilə küçədə yaşamağa məcbur olub. Onlar barəsində 11 fevral tarixində saat 23 radələrində Daxili İşlər Nazirliyinin 102 xidmətinə məlumat daxil olandan sonra qadın Pensər kəndində tapılaraq atası evinə qaytarılsa da, o yenidən qaçıb. Narazılığa da səbəb atası bunu öz əri ilə barışdırmaq istəyir, lakin ərə getmək istəmir, yəni ər evinə qayıtmaq istəmədiyinə görə narazılıq baş verib. Atası tərəfindən döyülüb, qardaşı tərəfindən döyülüb, ekspertizə təyin olunub, oxla bağlı hələ ki, araşdırma aparılır. Məsələyə aydınlıq gətirmək məqsədi ilə Kələdəhənə kəndinə gedib, Gülüş Ağayevanın əri Bahadır İracovla görüşdük. Gəlişimizin məqsədini biləndə qaynatası, birinci qrup müharibə veteranı, 98 yaşlı Eynullah kişi bildirdi ki, gəlini nəinki onun qulluğunda durmayıb, üstəlik üzünə ölümünü arzuladığını deyib. Ər isə arvadını evdən qovmadığını, dəfələrlə gəlinin dalınca gedilsə də ər evinə qayıtmadığını bildirdi. Mən ona zəng vurdum, mən evlənirəm. O da qayıtın bana deyir, özün biləsən, mən sənə yaşamaq istəyəm varam. Mən da məcbur oldum bu qoca kişiyə görə, mən da evə adam gətirdim. Gülüşün valideynləri ilə polis şöbəsində görüşdük. Özü günəkör, özü bir idara eləsin. Ukraynada da, oradan da sas gəldi, onda günah. Kələdənada deyir, nədir? Ər evində dovromadı, nə deyimi, nə deyim daha. Doğrumur da bu adam. Bu soyuq qış günlərində balanızın çöldə qalmağına necə tap gətirirsiniz sözümüz deyəsən valideynləri tutdu. Qızlarının üzr istəməyi də valideynləri kövrətdiyindən ailə yenidən bir araya gəldi. Kaş bu gelişin sonu xeyirli olsun.
Amin, çox sevindik, eyni zamanda kövrəldikdə. Ailə bir arada olmalıdır, valideynin ürəyi heç cür balasının soyuqda, şaxtada qalmasına tap gətirə bilməz. Bölgə müxbirimiz Esmira İsmailova'ya da təşəkkür edirəm, ailəni bir araya gətirə bildi. 19 yaşlı gənc isə ailəsinə xoşa gəlməz anlar yaşadıb, qida zəhərlənməsi ilə yolu xəstəxanadan düşdüyündən. 19 yaşlı Elvin Xəlilovun qəfil ölümünə səbəb kimi qida zəhərlənməsi göstərilir. Ailəsinin dediyinə görə, dünən axşamüstü Elvin dostu ilə Zaqatalada fəaliyyət göstərən yeməkxanaların birində yemək yib və spirtli içki qəbul edib. Evə gələndən sonra isə onun halı pisləşib. Təcili yardım gələndi isə Elvin Xəlilovda artıq həyat əlaməti olmayıb. 22-25 radələrində təcili yardımın vasitəsilə meyit daxil edilir. Daxil olan şəxs Xəlilov Elvin Ələkbəroğlu, 17 yaşında, stasionarda qəbul otağında müayinə olundu. Müayinə zamanı daxil olan mərhumun bərəkləri genəlmiş və işığa reaksiyası qalmamışdır. Ailəsi ilə Zaqatalada kirayda qalan Elvin Xəlilov Gürcüstanda ali təhsil alırmış. Faktla bağlı Zaqatala rayon prokurorluğunda cinayət işi başlayıb, araşdırma aparılır. Davam edirik. Təsadüfi deyil ki, birinci sinifə gedəndə uşağın bağçadan gəldiyi və ya əksinə, necə deyərlər, bağça üzü görmədiyi o dəqiqə bəlli olur. Məktəbə qədər təlim tərbiyə görmüş uşaq digərlərindən daha aktiv olduğundan indi hər bir valideyn uşağını bağçaya yollamaq istəyir. Özü də evinin yanındakı təlim tərbiyə müəssisəsinə. Vay o günə ki, yaşadığı yerdə və ya ona yaxın ərazidə bağça olmasın. Bax, onda problem baş qaldırır. Elə Xətai rayonu ərazisində yaşayan bir neçə sakin də belə problemlə üz-üzə qalıb. Məktəbə qədər təhsil hər bir uşaq üçün vacib və məcburidir. Əgər uşaq vaxtında bağçaya getmirsə, onun məktəbə qəbul olunması da mümkün deyil. Bugünkü qaydalarla hər bir uşaq bağçaya getməlidir. Amma təlim müəssisəsi olan yerdə. Məsələn, Xətai rayonu ərazisində düz iki bağça bir müddət təmirə bağlanması ilə oradakı uşaqların təlim tərbiyəsinə də fasilə vermiş oldu. Səbirsizliklə təmirin başa çatacağı günü gözləyən valideynlər hələ də uşaqlarını bağçaya yollaya bilmirlər. Təmir işləri başa çatsa da, təlim ocağı işinə start vermir. İki dənə uşaqdır, biri 4 yaş yarımdır, biri də 2 yaşına az qalıbdır. Evdə saxlaya bilmirik. Hər gün səhər açılandan deyirlər ki, gedək, gedək. Hara gedək, hara aparaq. Biri uşaq bağçaları olmalıdır ki, bu uşaq. Həm də ki, belə qərar var ki, bir sabah uşaqlar məktəbə gedəcək. Hardan gedəcəkdir? Çünki deyirlər ki, bağçaya getməyən uşaqları məktəbə də götürmürlər. Bizim də uşaqlar 2 dənə balacadır, bu məktəbə 5 yaşı var, bu da balacadır. Bağça yoxdur, nə yaxında, hara aparırsan yer yoxdur, bağçalar hamısı remontdur. İstəyirik ki, bizim də uşaqlar bağçaya getsinlər ki, məktəbə gedəndə onlar üçün hər şey rahat olsun da. Sakinlər deyir, yaxınlıqdakı 124 nömrəli bağça da fəaliyyətini dayandırdı. Təmir başa çatan 181 və 202 nömrəli bağçalarsa heç cür işləmək niyyətində deyirlər. Niyyəsini heç həmin məktəbə qədər təlim müəssisəsinin müdiriyyəti də bilmir. Hər halda bunu sakinlər deyir. Biz də əvvəlcə 202 nömrəli bağçaya üst tutduq. Qapı bağlı olduğundan orada bir kimsəni də tapa bilmədik. Amma kənardan bağça istifadə üçün tam hazıra bənziyirdi. Çölündəki təmir işləri binanın içərisinin də heç də pis olmadığından xəbər verirdi. Bizim isə bir xəbər almaq üçün növbəti ünvanımız 181 nömrəli bağça oldu. Burada da təlim ocağı düz həyət qapısından bağlanmışdı. Bu cür vəziyyətin nə vaxta qədər davam edəcəyini öyrənmək üçün Xətai rayon icra hakimiyyətinə yollandıq. Elə icra hakimiyyətinin binası da təmir olunurdu. Görünür, buna görə bizi qəbul edən olmadı. Amma şifahi olaraq öyrənə bildik ki, bağçaların təmiri və fəaliyyəti işlərinə Bakı Şəhər İcra Hakimiyyəti baxır. Nə vaxt istismara veriləcəyini də elə o qurumda bilirlər. Bakı Şəhər İcra Hakimiyyəti ilə saxladığımız telefon əlaqəsi isə öz nəticəsini verdi. Dedilər, gələn həftə adı çəkilən hər iki bağça istifadəyə veriləcək. Sadəcə təmirdən sonra bəzi təşkilatların binanı qəbul etməsi prosesi vaxt aldığından təlim ocağının istifadəyə verməsi də bir az uzandı. Nə deyirik? Tək ki elə olsun, bu körpələrin də istədiyi elə o deyilmi? Amin. İndi aldığımız məlumata görə Bakı Şəhər İcra Hakimiyyəti başçısının sərəncamına əsasən bazar ertəsi, yəni 17 fevral tarixindən təmir olunmuş 17 bağça istifadəyə veriləcək. Bu da 2000-ə yaxın körpənin bağçaya getməsi deməkdir. Əziz valideynlər, gözünüz aydın. Belə bu saata iç xəbərin sizə təqdim edəcəkləri bu qədər xəbər.